Burada söhbət inəyin saxlanma və qaydasına gəlir. Mən 3 gün bunlara deyirəm ki, limon kəsilən heyvana limon saxlamayın. O cür əziyyət çəkir. Onun öz ciyəsi. Sizin bu formada kəsməyinizə, saxlamanız icazə var? Bizi yığışdırın, görün nə danışırıq, nə qoyuruq. Sabunçu rayonu Zabrat qəsəbəsindəyik. Burada yol kənarında qəssablardan biri heyvanları hər gün axşam saatlarında çox narahat formada bağlayıb səhərə qədər saxlayır və bu da yerli sakinlərin narazılığına səbəb olur. 3 gün bundan öncə, deməli bu dükanın yiyəsinə xahiş elədim keçəndəki, bu inəyi bu istidə, pis vəziyyətdə, pis şəraitdə belə bağlamayın. Burdan yol keçir, cəmaat hamısı burdan keçir, uşaqlar hamısı burdan, yəni elə bir yoldur ki, həmişə hərəkətli bir yoldur. Dedi ki, öz malımda özüm bilərəm, heç kəs qarışa bilməz. 3 gün keçdi, 3 gündən sonra bu günləri axşam yenə marketə gələndə gördüm ki, yenə eyni vəziyyət. Özü də dükanı bağlayıb çıxıb gedib. Bir heyvana bu qədər işgəncə verilməz. Nə su içə bilir, nə başını hərəkət elətdirə bilir, nə otura bilir yazıq. Belə olmazsa inəyi kəsirsən, satırsan, qanuni, qanunsuz, onu heç bilmirik biz. Heç olmasa normal şəraitdə yaşasın. Heyvanı bağlamışıq bura, bağlamağa yerimiz yoxdur, sabah bu günə də kəsiləcək. Adiyyəti qurumların icazəsi var mı forma kəsməyə, saxlamağa? Burada ki, mal kəsilmir, qardaş. Burada mal kəsilir. Mal da mal bağlamışıq, mal neynə məliyib? Harada kəsirsin? Aparıq kəsim yerləri var. O düzgün deyil, o böyük bir günahdır, böyük günahdır. Əlbəttə ki, əgər eləyirlər, gizli-gizli, amma haçan keçirsən buradan, ürəyi partlayır, baxmaq da. Uşaqlar da var. Heyvanlara zülüm, heç cür zülüm. Nə bu boyda, nə o boyda alaq eləməsini vermək olmaz. İnək testes olur burada bağlı, sonra onu kəsirlər. Məsələ ilə bağlı Qida Təhlükəsizliyi Agentliyi də məlumatlıdır. Qurumdan bildirildi ki, söz gedən ünvan AKTA tərəfindən qeydə alınıb. Ərazidə müfəttişlər tərəfindən reyd keçiriləcək və müvafiq tədbir görüləcək.